Mən əvvəlcədən qeyd etmək istəyirəm ki, doğrudan da sizin adınızla yəni bağlı bu məsələ heç də xoş qarşılamayıb. İnsanlar doğrudan da çox hiddətləniblər. Çox insanlar bunu necə deyərlər, tərbiyəsizliyin məsəl üçün ictimailəşərək yəni bütün necə deyərlər, insanların nəzərinə birbaşa çatdırılması məsələsində öz necə deyərlər, etirazını bildirirlər ki, yəni ki, bu nə dərəcədə düzgündür. İndi televiziya qarşısında gənclər var, cavanlar var, tərbiyələri indi-indi formalaşdırılmağa başlayan yəni insanlar var. Çox pis bir haldır və örnəkdir. Bunu çox qınayırlar. Bəziləri məsəl üçün deyirlər ki, ortada nəsə var. Məsəl üçün Nadir bəy durub-durub birdən-birə Cavanşir müəllimə belə bir söz deməzdi. Çox ciddi məsələ var ortada sizin aranızda. İndi bunu biz bilmirik, yəqin ki, aydını gətirəcəksiniz. Xahiş edirik, elə başdan başlayaq. Əvvəla bizim aramızda heç bir ciddi məsələ yoxdur. Mən bu adamı cəmisi 4-5 dəfə görmüşəm. İlk dəfə mən bunu gördüyüm vaxt 2002-ci ildə mənim evladımın toyunda olub. Ruhəngiz Allahverdiyevanın, demək, mənim evladımın toyunda Ruhəngiz Allahverdiyeva oxuyurdu. Firuzə xanımla bərabər, bizim kollektivlə bərabər. Ruhəngiz xanım bunu qoltuğunda gətirdi ora, yəni yanında. Soruşdum ki, bu kimdir? Bizim məclisə, yəni Kənar müğənni mən dəvət etməmişdim. Deyir ki, ay Cavanşir, kasıb adamdır, yetim adamdır, qoy bunu sənin məclisində biraz səviyyə yüksəkdir, qoy tanısınlar. Necə var, elə danışıram, oturublar bunlar burada. Tək Firuzə xanım oturmuyor burada, burada mənim kollektivimdə oturub. Daha heç nə demədim, dedim mənə xəbərsiz bunu nahaq elədin, gərək deyəydin. Yəni onun o yox, başqa bir hörmətli müğənni gələrdi. Bəli. Mən yəni heç bilmədim, o orada oxudu, nətər oldu, fikir vermədim, başım qaçıqdı. Üstündən keçdi 2 il, mən bu adamı mənim bibim qızının qoltuğunda gördüm, Flora Kərimovanın. Oyla duet oxuyan yerdir. Flora xanım sizin doğmaca bibinin? Flora xanımla mən doğma bib qızı dayı oğlu yox. Flora xanım mənim bibimin qızıdır. Mən Flora xanımın dayısının oğluyam. Ancaq mən buradan qeyd edeyim ki, mənim Flora xanımla münasibətlərim sərindir. Yəni pisdir? Pis deyil, sərindir. Sərindir, nədir? Yəni danışmırsın? Lap pisdir. Ama böyle olmasın da gerek. Ev İndi yok. İndi bak da, icaza yani, verin. İcaza buyurun, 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 buyurun. Benim Flora Hanım'la, ben iş duetimi İlama Hanım'la okumuşum. Sonraki duetim 6 mahnı Flora Hanım'la lente almışıq ve kızıl fonddadır. Bəxtiyar Vahabzadənin yubileyinde bir defa Flora Hanım'la Hidayəvədən sarayda çıxış eləmişik. Ulu Öndər də orada idi, Allah rəhmət eləsin, Bəxtiyar Vahabzadə də orada idi. Və Bəxtiyar müəllim konsertdən sonra yaxın idi, ay Flora xanım, bu başqa məsələ. Siyavuş Kərimi aranjman eləmişdi, Şirin Arzular mahnısı. Sonra mən sizə məlumat üçün bildirim ki, xalq bilsin ki, mən bilirsiniz nətər adamım. Bəli. Mən qadın qoltuğunda, xanım qoltuğunda gəzən kişi deyiləm. Mənim naturam, mənim xarakterim, xasiyyətim belədir. Firuzə xanım da bilir onu, uşaqlar da bilirlər ki, mən ümumiyyətlə qadınlarla dostluq eləmirəm. Qorxuram onlarla dostluq eləməyə. Və qadın xarakterli kişilərlə də dostluq eləyə bilmirəm. Bilirsiniz nəyə görə? Onlar təhlükəli olur. Onlara qadınla dostluq elə, ancaq qadın xarakterli, qadın xasiyyəti kişi ilə dostluq eləmə. Çünki o həm kişi ola bilir, həm də qadın. Bu belə. Demək, gəldi, üstündən bir xeylək keçdi. Mən Floriya dedim ki, Flora, mən səninlə səhniyə çıxmaq istəmirəm, utanıram. Deyərlər ki, dayısı oğludur, onun qarşısına düşüb, onu hətta Flora xanım Sara radiosuna dedi ki, hamıya əl atdım, öz dayımın oğluna əl ata bilim, kömək eləyə bilmədim. Mən tək probivnoy, tək özüm, hər yerdə tək olmuşam. Bu belə. İndi sual çıxır ortaya. Nadir, mən sənətdə səndən böyük, yaşda səndən böyük. Hörmətdə, izzətdə, səviyyədə,
rütbədə səndən böyük. Mən bir həftədir səni axtarıram. Bir həftədir sənin telefonun susub. Bir həftədir sənin prodüserinin telefonları susub. Sən iynəsən, itmisən. Haradasan? Sən bir şeydə qazandın ki, bu bir həftədə görünmədin. Bu belə. Sən, Nadir, hələ veriliş burada çox uzanacaq. Sən min maşına gəl bura. Bir dəqiqə. Mənə zəng açdı. Dünən Nadir Rəfarzadə mənə zəng açdı. Və mənə özünə böyük bacı kimi bilir. 27-sində də sənə zəng açmışdı. 27-sində də sənə zəng açmışdı. Həbiblə bərabər. 27-sində mənə zəng açdı ki, Firdin xanım, Cavanşir müəllim mənim haqqımda deyib ki, mən qaşıma alıram. Dedim, Nadir, fitvaya getmə, ola bilməz. Cavanşir müəllim haradan, sənin qaşıbı bəyəm alanda Cavanşir müəllim yanında olub. O belə söz danışmaz, nə ki sənin haqqında? Heç kimin haqqında belə şey deməz. O ağlı, kəmallı, ağlı üstündə olan insandır. İndi araşdır, səbr elə. Bir dəqiqə, o mənə maraqlı deyil. Mənə maraqlı odur ki, ayın 27-sində, ayın 26-sında mənim şovmen verilişində mənim çıxışım olub. Dəvət almışam, Əlimir Əliyev dəvət alıb, İradə jurnalistka dəvət alıb. Hanı İradə? Və şovmen verilişindən söhbət düşmüşkən... Vüsalə xanımın verilişində, buradadırsa xaric edirəm Vüsalə xanım. Bəli, Vüsalə Şahvəli qızını studiyamıza dəvət edirik. Buyurun, gəlin. Demək, bu qalmaqal bu xanımın aparıcısı olduğu verilişdən başlayın. Xeyr, xeyr. Qalmaqal... İlk siz bu verilişə çıxmışsınız. Bəli, bəli. Gəlin, əyləşin və təbii ki, yerin gəlmişkən... O verilişdə qalmaqal olmuyor. Sizin, demək, hüquqlarınızı müdafiə edəcək Rafiq müəllim Abdullayevi... Bizim hörmətli hüquqşünasımızı dəvət edirəm studiyaya, Rafiq müəllim, gəlin sizdə. İkram müəllimin yanında oturun. İki kollega yan-yana. İki kollega yan-yana. Hə, yaxşı, burada otursun. Olsun. İndi, indi. Şovmen verilişinin adını gərək bu xalq da başa düşsün. Şovmen. Yəni, mənim barəmdə olan şov və mən şovunun içərisində. Mən dərk eləyirəm ki, mən sənətkaram və yaşıma görə də mənim dünya görünüşüm var. Mən hansı verilişə dəvət alıram, o verilişdə nədən danışıla bilər? Gəlmişəm Vüsalə xanımın verilişinə, veriliş çəkilib, Əlimir Əliyev danışıb, mən danışmışam, ancaq mən özümdən danışmışam. Mən Cavanşir Məmmədov haqqında orada, monitorda, Cavanşir Məmmədov haqqında, Nadir haqqında, o birisi sənət yoldaşlarımız haqqında orada güya xalqdan intervi götürüblər, müsahibə götürüblər. Orada deyilib ki, Cavanşir Məmmədov saç əkdirib. Demişəm ki, mən saçı əkdirməyə gedəndə 3 il bundan qabaq söyləmişdim ki, mən saç əkdirməyə gedirəm. Yoldaş jurnalistlər bunu gizlətməzlər ki, əvvəla Elgiz bəy, bəli. Saç əkdirmək sırf kişiyə məxsusdur. Çünki qadınlar çox saç əkdirə bilmirlər, onlar parik qoyurlar tez-tez, dəyişirlər saç düzümlər. Bu saç əkdirmək, saç əkdirmək olmayan dövründə kişilər qoyub parik. Saç əkdirmək əmələ gələndən sonra kişilər parik qoymayıblar. Ancaq saç əkdirməyə də ürək lazımdır. İnsanın başında 4000-5000 dənə deşik açırlar. Vay, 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 vay. Adam var ki, Qafarzadə kimi, barmağına iğnə batır, şüvən qopardır. Belə adamlara şüvən deyirlər xalq arasında. Başa düşürsünüz. İndi nadir, sən mənim bibim qızında zəhmətin vurmuşsan yerə, onun qoltuğunda gəldin bu səhniyə, populyar oldun, İlhamə xanım sənə kömək elədi. Sən öyrənmişsən xanımlara müraciət eləməyi. Bu məsələdə də ayın 27-sində birinci Firuzə xanıma telefon açmışsan. Bizim bu Qarabala Həbib də olub Firuzə xanımın yanında. Firuzə xanım mənə dedi ki, bu deyir ki, mən neyniyim? Dedim, heç nə eləməsin, mənim telefonuma cavab versin. Mən bunu yığıram, bu götürmür. Firuzə xanımı yığıram, Həbibi yığıram ki, bu götürmür. Onlar deyir ki, götürürəm. Götürsəydin, niyə mesaj yazırdın mənə? Hə? Əgər o səsi biraz aşağı eləyin, xarş eləyirəm. Götürsəydiniz niyə mesaj yazırdın mənə ki,
gəl bu məsələni dərinləşdirmə. İstəsən məhkəməyə müraciət elə. Mənə məhkəmə göstərirsən, sənin məhkəmən xalq arasında qurulub, gəl bura. Sənin üçün belə şeylər çox rahatdır, ucuzdur. Çünki sən özün öz adını başqa adama qoymaq istəyirsən. Həmişə belə insanlar şübhən olub. Sən, bugün mənə icazə verəcəksiniz, mən statlar gətirəcəm, hamısı qanunu şəkildə. Hamısı qanunu şəkildə. Mən xahiş edirəm bu xalqa, bu millətə, yazın YouTube-da Nadir Qafarzadə və Qalma Qal. Xahiş edin, verilişdən sonra bunu yazın, serial kimi oturun bir həftə, bir baxın görün nələr var. Serial var bunun haqqında. Bunun haqqında 5-10 dəqiqəlik veriliş yoxdur. Çəkilişlə, öz ağzından çıxan sözlərlə, bu, Azərbaycanda yaşayan bütün insanlardan fərqli bir adamdır. Bilirsiniz nədir məsələ? Bu bilmir hara ilişib. Bu ilişdi çox... Çox şov biznesdə, orada, burada çox adamlar bunu üzünü çördü, şəhşi, bunun başı xarabdır, xəstədir, belədir, elədir. Sözün əsl mənasında bu adam xəstədir. Ancaq bu adam biç xəstədir. Biç xəstədir. Bilirsiniz nəyə görə? Biç xəstədir ona görə ki, gedər toya, gələr verilişə, bir şüvən qopardar, toy sahibi ilə pis rəftar eləyər. Deyir, mən toy sahibinin üstündə kitayski gülürəm. Gülüşüm kitayskidir. Bəlkə həm deməyib, əzizim. Deyib. Cavanşir müəllim, indi başqa şey yox. Məlumat verim qısa, yenə davam edin. Nadir Qafarzadə bütün burada baş verənləri eşidir. Hal-hazırda və münasibət bildirmək istəsə bir dəqiqə. Telefon bağlantısı qəbul eləmirəm. Gəlsin bura. Xahiş eləm. Telefona cavab verən oğlan. Buradadır. Telefona cavab verən oğlan mənim telefonuma cavab verədi bu 7 gündə. Mənim telefonumda 14 dənə ona telefon eləmişəm. Hamısı da efirlərdə də, jurnalistlərdə də yazıb. Bilirlər, jurnalistlərin yanından efirdən zəng eləmişəm ona. Mən başqa qardaş kanaldan zəng eləmişəm. Aydındır, gəlin. Bir dəqiqə, indi mən dəqiq arada göstərin də məni göstərin. Ay, sağ olun. Aha. Hə, aydındır. Cavanşir müəllim, biz davam edirik. Nadir Qafarzadənin münasibətini burada öyrənəcəyik. Siz deyən kimi. Və davam edin, buyurun. İndi. Bəlim. Mən, şovmen verilişinin aparıcısı bizim bu gözəl xanıma sual eləyirəm. Siz də sual eləyirsiniz. Hamı sual eləyir. Aha. Vüsalə xanım, mən orada Nadir haqqında bir kəlmə söz demişəm. Xeyr, adətən... Vüsalə, cavab verəcək Cavanşir müəllim. Biz reklamlara ayrılmalıyıq. Biz reklamlara ayrılmalıyıq. Amma bir məsələ var, çox böyük məsuliyyətdir. Cavanşir müəllim, inanırsınız ki, bu dəqiqə prodüsör mənə deyir ki, son dövrdə verilişdən sonra, hər hansı bizim buraxılışımızdan sonra, onun sözlərini bax, kəlmə-kəlmə deyirəm sizə, bu qədər zəng olduğu bizim yadımıza gəlmir. İnanılmaz sayda insanlar, ölkələrin adını çəkir. Dubai, Birləşmiş Ərəb Əmirlikləri, Çin, Ukrayna, Türkiyə, Danimarka, İsveçrə, İsveç, İsrail və s. və ilaq. Yəni ki, bu qədər mən yenə də deyirəm, bu sizin hər ikinizin sevilməsindən irəli gəlir. Mən o ölkələrdə... Sevilməsindən irəli gəlir. Bir dəqiqə, Elgiz müəllim, mən o ölkələrdə konsert qastrollarında olmuşam. Cavanşir müəllim, kəsirlər sözümüzü, hörmətlə başlaşan xəbərçilər, xəbərçidən sonra bütün həqiqət həmi ortaya çıxacaq. Bizdən ayrılmayın. Xəbərçiyə ayrılırım.